Bakı Futbol Federasiyasının təşkil etdiyi sadəcə 6-cı Sabahın Ulduzlar Çempionatı sona çatdı. Təsadüfü deyir ki, bizim bu çempionatı uşaqlar üçün böyük futbol adlandırırlar. Ona görə ki, bu çempionatda böyük futbolun bütün atributları var. Təbrik edirəm. Şəkil şəkilə bax, götür. Ən yaxşı hücumçu İsmail Rüstəmov Bakı. Çempionat ərzində özlərini yaxşı tərəfdən göstərən uşaqlar mükafatlara layiq görüldülər. Fotoğraf çəkin Metin. 2000-2001-ci il təvəllüdlü futbolçuların çempionatında Bakı, 1998-99-cu il təvəllüdlü uşaqların yarışında isə Neftçi SM çempionu oldu. Bakı komandası birinci. Bizim bir prinsipimiz var ki, uşaq çempionatında kimin birinci yeri tutmasının fərqi yoxdur. Əsas oynamaqdır, əsas Sabahın Ulduzları çempionatında iştirak eləməkdir və ildən ilə bir futbolçu kimi yetişməkdir. Və bugün Azərbaycanın 14, 15, 16, 17 yaşlı futbolçulardan ibarət yığma komandasına baxsanız görərsiniz ki, heyətdə olan futbolçuların böyük əksəriyyəti Sabahın Ulduzlarının yetişməsidir. Ölkədə uşaqlar və gənclər arasında bir nömrəli futbol turniri hesab olunan Sabahın Ulduzlarından növbəti mövsüm sentyabr ayında başlayacaq.